Salam, mənim sizə dəyərli izləyicilərim. Zavod qəsəbəsi dövlət yol polis idarəsinin arxasında bir gözəl 2 mərtəbə ev satışa çıxıb, ev 4 otaqlıdır. Qiymət videonun aşağı səsində qeyd olunacaq. Yola, məktəbə, baxçıya, hər bir şey, magistral yolu, əsas odur ki, magistral yolu yaxındır. Daxil olduğu evin içərisində, demək, 7 metrin 4 metrə zalıdır. Bura mətbəxədir. Santa qovşağını çəkdim. Qalxıq ikinci mərtəbəyə. İkinci mərtəbədə 3 yataq otaqdır və sanitar qovşağı. Bu bir otaq. Bu iki otaq. Bu üçüncü otaq. İndi burada yaşayış yox. Dena boylarda biraz qopma var. Balkona da burada. Bu isə sanitar qovşağıdır. Qiymət videonun aşağı səsində qeyd olunacaq. Real alıcı olarsa qiymətində də endirmə olunacaqdır.